Şamo, özünü bir dəqiqə tanıda bilərsən. Hər vaxtınız xeyir əzizlər. Mən Şamon Ağayev. Hal-hazırda 21 yaşım var və bu videonu çəkdiyim tarixdə Azərbaycan Dövlət Neft və Sənaye Universitetinin Qanun Elmləri ixtisasının 4-cü kursunda təhsil alıram. Bu kanalda sizlərlə bir çox video paylaşmışam və paylaşmaya da davam edirəm və freelancer fotoğraf kimi fəaliyyət göstərirəm. Bir növdə video blogger saymaq olar. Yoxsa video blogger nə bilir? Və qısaca faydalı kontentlər paylaşan bir video blogger demək olar. Məni 60 saniyə tanımaq biraz çətindir. Çox fərqli maraqlarım var. Əsasən avtomobilləri daha çox sevirəm və texnikalar həyatımın ayrılmaz bir hissəsidir. Məni daha yaxından tanımaq üçün məncə kanala göz gəzdirə bilərsiniz. Çünki orada mən bir çox fikirlərimi tam səmimi sizlərlə bölüşmüşəm. Həmin videolara keçid linki də burada olacaq. Sağ olun, salamat qalın.